gün Bakı 2015 ilk Avropa oyunlarında iştirak edən 50 könüllü gəncə Azərbaycan Prezidenti İlham Əliyevin və Azərbaycan birinci xanımı ilk Avropa oyunlarının təşkilat komitəsinin sədri Mehriban Əliyevanın şəxsi imzası olan təşəkkürnamələr təqdim olunub. Təşəkkürnamələri Gənclər və İdman Naziri Azad Rəhimov, Təhsil Naziri Mikayıl Cəfarov təqdim edib. Əvvəlcə könüllülərdən Bakı 2015 ilk Avropa oyunlarının açılış və bağlanış mərasiminə həsr olunmuş video çarxa tamaşa edilib. Tədbirdə çıxış edən nazir Azad Rəhimov bildirib ki, 12-28 iyun tarixlərində Bakı şəhərində ilk dəfə keçirilmiş Avropa oyunları dünya və Avropanın idman tarixinə həkk edilib. Bildirilib ki, Avropa oyunlarının həyata keçirilməsində iştirak edən könüllülər bu oyunların uğurla həyata keçirilməsinə öz töhfələrini veriblər. 20 minə yaxın gənc könüllülər ordusuna qoşularaq yüksək vətənpərvərlik, mədəniyyət, azərbaycanlılara xas olan qonaqpərvərlik nümayiş etdirib. Ölkəmizə gələn hər bir qonaqda yaddaşlardan silinməyən xoş təəssüratlar yaradıb. Təhsil Naziri Mikayıl Cəfarov diqqətə çatdırıb ki, könüllülər üçün ilk Avropa oyunları daha həyəcanlı bir şəkildə yadda qaldı. Çünki bu oyunların bayramın keçirilməsində hər birinizin çox böyük rol olub. Qeyd edək ki, təşəkkürnamələrin digər hissəsi növbətdə və prezident yanında Gəncə Fondu tərəfindən veriləcək. Könüllü olmaq, yeni şərait yaratmaq, yeni dostlar qazanmaq, öz şəxsi potensialı göstərmək deməkdir. İlk öncə biz Azad Rəhimov nazirimizə çox dərin minnətdarlığımızı bildiririk ki, belə bir şərait yaradıblar bizə. Daha sonra bizə bugün Mehriban Əliyevanın və prezidentimiz İlham Əliyevin imzası olduğu təltifnamə dəvət elədilər. Burada seçilmiş uşaqlar, aktiv könüllülər vardı ki, hansı ki yanvar ayından etibarən biz müxtəlif çəkilişlər olsun, tədbirlər, layihələrdə iştirak eləmişik. Bizim əziyyətimizi çox yüksək səviyyədə qiymətləndirirlər. Həqiqətən çox xoş bir hiss idi, fəxr elədim mən və ova çıxanda özümü güclə saxladım ki, ağlamayım, hələ də həyəcanlıyam. Və qürur duyuram ki, ilk Avropa oyunlarında mən də iştirak eləmişəm. Belə böyük bir tədbirdə ilk dəfədir ki, könüllüyəm. Çox sevinirəm və eyni zamanda çox kədərlənirəm. Çox sevinirəm ki, biz belə bir tədbiri çox layiqincə təmsil edə bildik. Çox təəssüflənirəm ki, belə bir tədbir artıq bitdi. Ceyhun Rasimoğlu, Cəlil Rəcəbli, Səs TV.